Yollar el-elə verib, məktəblər də birləşir. Məktəbli çantasına bütün dünya yerləşir. Məktəb bizə öyrədir qələbənin zəfəri. Müəllimlər komandir, biz onların əsgəri. Bizi qorxuda bilməz, qarşıdakı dağ-dərə. Yollara yoldaş olub, qalxırıq zirbələrə. Sinəmizə basmışıq kitab adlı yarağı. Başımızın üstündə Azərbaycan bayrağı. Azadam yenilməz olan xalqımın. Önümdə diz çökən sadiq quluyam. Oğlu şəhid olan hər bir ananın. Oğlu ölməmişdir, onun oğluyam. Yayıldı hər yerə şəhid xəbəri. O şəhid Təbrizdir, qeyrisi olmaz. Səs saldı dünyaya şanlı zəfəri. O şəhid Təbrizdir, qeyrisi olmaz. Taryer dayının igid balası. Tovuz xalamızın bircə duası. Pərişan bacının ürək parası. O şəhid Təbrizdir, qeyrisi olmaz. Öldü bolluca düşmən taboru. Əl açdım Allaha, sən onu qoru. Bayraqda bükülmüş pilot mayoru. O şəhid Təbrizdir, qeyrisi olmaz. Tayfun, diqqətlə atana bax, tanı. Yayılıb ölkəyə şanlı atsanı. Yazılsa pilotdan şəhid dastanı. O şəhid atandı, qeyrisi olmaz. O şəhid Təbrizdir, qeyrisi olmaz. Göz açdığım qədim torpaq, dayağımsan sən dünyada. Doğma anam, ey mehriban, ey qəhrəman, Azərbaycan. Addım addım qucağında, odlu sellər çağlasa da, həsrət qaldın sən ışığa, zaman zaman Azərbaycan. Yadəllər damla damla, al qanını sordu sənin, kimlər sənin göz düşmədi, torpağına Azərbaycan. Bayrağını endirdilər, alnı gözün əyilmədin. Alqış bugün acalan, bayrağına Azərbaycan. Səhərlərin qoy açılsın, təzə nurlu bahar ilə. Gələcəyə mərd addımla, uğurla get Azərbaycan.